Hayırlər qaçsam vətənə bir də, vədəsiz solxan gülə nə deyim? İndi dağlar ersiz yaman darıxır, bu didərcin düşmüş elə nə deyim? O ana yurdunun haray səsinə, axan sularının şalaləsinə, təzə qönkələnmiş gür nəfəsinə, sərin sərin əsən yelə nə deyir? Əgər nala səslə həsər itayı, dünyaya yayılsa hayı harayı, dərin bulaqlardan göndərsə pay, cürlayan çağlayan selə nə deyim? Ədalət daş qalmır bulaq başında, qartallar qıy vurmur zirvə qaşında. Mehbalı əsirdi qoca yaşında, göz yaşımı silə-silə nə deyim? Şakirin qəlbinə vuruldu yara, keçmir qulaylıdan o əyri qara. Hayalən gedirəm indi dağlara, ersiz qalan köklü gözə nə deyim?